Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Azərbaycan dili 3-cü sinif yeni nəşr dəstəyi kitabının izahlarına davam edirik. Və səhifə 57-də yerləşən qəribə heyvanlar belə deyə, bölməsində yerləşən şeir var burada və bu şeiri oxuyacağıq və şeirə uyğun olaraq tapşırıqlara baxırıq. Şeiri oxuyun, adı çəkilən heyvanları xəritədə tapın. İlk öncə şeiri oxumalıyıq uşaqlar. Bu dünyada o qədər maraqlı heyvanlar var. Hərəsi bir möcüzə, ceyran, manquz, canavar. Zürafənin, bəbirin nə gözəl xalları var. Maralın, buynuzların sanki əllə yonublar. Okapi, pələng zebrin naxışları rəngbərəng. Kim çəkib zolaqların səliqəli, həm qəşəng. Kaola ilə kenguru balalardan doymurlar. Kisədə böyüdürlər, gözlərindən qoymurlar. Pingivin, dəvə quşu, uça bilməyən quşdur. Tenrek iynələrindən düşməninə tanışdır. Hər heyvanın müxtəlif, sirli həyat tərzi var. Bir-birindən maraqlı, qəribədir heyvanlar. Şəhla Zahidovanın şeiridir uşaqlar. Və birinci A tapşırığımızda bizə yazmışdı ki, şeiri oxuyun, adı çəkilən heyvanları xəritədə tapın. Xəritədə hansı heyvanlar var uşaqlar? Daha doğrusu, şeirdə hansı heyvanların adı çəkilir? Ceyrandır, manqustur, canavardır, zürafədir, bəbirdir, maraldır, sonra okapi, pələng, zebr. Baxın uşaqlar, okapidir, pələngdir, zebrdir. Sonra koala kengurudur, pingivin, dəvə quşu və tenrek. Tenrik. Bəli, xəritə deyəndə uşaqlar, baxın bu xəritə nəzərdə tutur. Burada maralın adı çəkilib. Maral bu hissədədir. Yəni, ərazi olaraq maral harada yerləşir, hansı heyvanlar yəni, ən çox harada məskunlaşmışdır. Xəritə ona görə verilib ki, yəni, məsələn, maral hansı ərazidədir, ən çox meymun ən çox hansı ərazidədir. Yəni, ona uyğun olaraq yazılmışdır bu xəritə, daha doğrusu tərtib edilib. Sonra burada adı çəkilən dəvə quşu var. Baxın, dəvə quşunun yerləşdiyi ərazi buradır. Sonra uşaqlar burada hansı var idi? Okapi idi, zürafə idi, səhv etmirəmsə zebrın da adı çəkilmişdi, ceyran var idi, bəbir var idi, manqust bu hissədə yerləşir uşaqlar və tenrek. Bu heyvanların kenguru və koala da buradadır və bunların adı çəkilmişdir. Və canavar da var idi, səhv etmirəmsə. Bəli. Canavar da var idi ki, canavar da bu hissədə Avrasiya materikində yerləşən heyvanlara aid edilir. İndi isə gəlin ikinci tapşırığa baxaq. Şeirdə adı çəkilən heyvanların hansı materikdə yaşadığını müəyyən edin. Baxın, uşaqlar, elə bayaq da qeyd etdiyim kimi, ceyrandır, bəbirdir, canavardır. Pələngin adı çəkilibmi? Baxaq. Bəli, pələngin də adı çəkilib, pələngdir. Bunlar harada yerləşir? Bunlar... Gördüyümüz kimi bu hissədə yerləşirsə, deməli, Avrasiya materikində yerləşir. Avrasiya materikində yerləşir. Sonra baxaq, hansı heyvanlar idi? Bir daha nəzər yetirək. Maral, zürafə, bəbir, tenrik, kaola, kenguru, pələng, zebr. Sonra zebirdir, zürafədir, okapidir. Bunlar harada yerləşir? Bunlar yerləşdiyi ərazi yaza bilərik. Afrika materiki. Aha, Afrika materikidə bunlar yerləşir. Və ondan sonra kenguru və kaola vardı ki, bunlar da Avstraliya materikində. Avstraliya materikində. Avstraliya materikində yerləşdiyini qeyd edə bilərik. Sonra uşaqlar C tapşırığına baxaq. C tapşırığında bizə yazır ki, bəs siz hansı heyvanlarda qəribə xüsusiyyətlər görmüşsünüz? Hansı heyvanlarda qəribə xüsusiyyətlər görmüşsünüz uşaqlar? Və yaxud da ki, görmüşsünüz, və yaxud da ki, eşitmişsiniz də, eşitdiklərinizi də yaza bilərsiniz ki, məsələn, hər hansı bir heyvanda hansı xüsusiyyəti, maraqlı məlumatları görə bilərsiniz, onu yaza bilərsiniz. Məsələn, uşaqlar, yaza bilərik ki, bir məlumat yaza bilərəm ki, uşaqlar sizə, yəni burada hərənin öz fikri ola bilər, amma ümumi olaraq məlumatları yaza bilərəm ki, bu qələmun yəqin ki, heyvandır və bunun adını eşitmişsiniz ki, bu qələmun dili vücudlarından, yəni bədənlərindən 2 qat daha uzundur. Yəni, düşünün uşaqlar, bu heyvan əslində çox böyük heyvan deyil, bu qələmun kiçik bir heyvandır və onun dilin uzunluğu... öz bədənindən 2 qat daha uzundur.
Məsələn, bu məlumatı yaza bilərik. Siz əgər bu qələmini görsəniz, rastlaşsanız hər hansı bir zooparkda falan, yəni bunun da özünüz şahidi ola bilərsiniz. Yazaq bura. Bu qələmin ların dilləri vücudlarından iki qat daha uzundur. Məsələn, bu məlumat heyvanlar haqda olan qəribə xüsusiyyətlərə aid edilə bilər. Sonra uşaqlar, burada şeirdə də yazılıb ki, pingivin üzə bilən, yəni elə quşdur pingivin, amma ki, uça bilməyən, amma üzə bilən quşlardan biridir. Ümumi olaraq quşlar haqda məlumat deyəndə biz uça bildiklərini qeyd edirik. Doğrudur uşaqlar, amma pingivin uça bilmir, amma üzə bilən quşlardandır. Yəni bu da heyvanlar haqda qəribə məlumatlara yazıla bilər, amma bunu yazmıram, çünki bunu şeirdə özləri yazmışdılar. Sonra uşaqlar, bilmirəm siz bunu bilirsiniz və yaxud da ki, zooparka gedəndə bununla rastlaşmışsınız mı, yoxsa yox. Begemotlar insanlardan daha sürətlə qaçan heyvanlar qrupuna aiddir, yəni onların sürəti çox yüksəkdir. Başqa bir məlumatı da yaza bilərik ki, uşaqlar, kengurular haqda yazarıq ki, kengurular geriyə yeriyə bilmirlər uşaqlar. Bu da çox maraqlı məlumatdır. Yəni, geri-geri addımlar atar bilirik de biz. Doğrudurmu? Bir var önə getmək, bir də var arxa-arxaya gedə bilərik. Amma kengurular geri-geri yeriyə bilmirlər. Bunu nəinki insanlar? Demək olar ki, bütün heyvanlar edir. Amma kengurlardan başqa, kengurlar irəli addım atsa da geri-geri yeriyə bilmirlər. Bilmirlər. Bu da kengurlar haqda qəribə məlumatlara aid edilir. Sonra uşaqlar, üçüncü məlumat da yaza bilərik ki, qütb ayları barədə. Qütb ayları solaxaydır. Bu da maraqlı məlumatdır uşaqlar. Yəni, insanlar ən çox, istər insanlar ümumiyyətlə istənilən canlı, belə deyək, beyində elə formalaşıb ki, ən çox sağ əlindən istifadə edirlər. Sağ əlindən insanlar yazı yazırlar, sağ əlindən günlük həyatında istifadə edirlər, nə isə tuturlar, nə isə yiyirlər. Bu istənilən canlıya aiddir. Amma qütb ayları yeganə canlıdır ki, bunlar, təbii ki, də insanlardan da solaxay olanları da var, amma ümumi insanlara nəzər yetirəndə, ümumi canlılara nəzər yetirəndə, yəni əksəriyyəti sağ əlindən istifadə edir. Amma qütb ayları ümumi olaraq hər biri solaxaydır. Yəni bu da maraqlı məlumatlara aiddir. Və yaxud da ki, siz əgər belə deyək, qütb aylarını hər hansı bir zooparkda falan ərazidə görsəniz, görərsiniz ki, yenə də bunu şahid olarsınız ki, onlar sol əlləri vasitəsilə, nəsə yemək istəsələr də sol əlləri vasitəsilə yerlər, nəyisə tutmaq istəsələr də sol əlləri vasitəsilə tutarlar. Çünki onlar solaxaydırlar. Başqa maraqlı məlumatınız varsa uşaqlar, yaza bilərsiniz. Eyni zamanda da rəy bölməsində də yaza bilərsiniz. Bu bizə də maraqlı olar. Eyni zamanda, məsələn, mənim ağlıma əgər bunlar gəlibsə, yəqin sizin ağlınıza başqa fikirlər gələrsə, onları rəy bölməsində yazın ki, biz də məlumatlı olaraq, digər dostlarımız da, yoldaşlarımız da məlumatlı olsunlar. Yəni, bildiyimizi paylaşmaqda fayda var. Bu qədər uşaqlar. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələn video izahlarımızda görüşərik.